Bəs sən nə edin? Mən heç nə. Natiqi vurdun, ha? Yox, valla. Cavab ver. Yox, valla. Bəs kim? Rəşid vurdu? Cavab ver. Mən bu gecə o küçüyün başını üzəcəyəm. Yox, mən. Süleyman! Neyinirsən? Yastıq pis qalmışdı, onu düzəldir. İndi rahatsan? Yaxşıdır. Yaxşı, mən gedim də. Yastığın yüngül olsun. Özündən müğayət ol. Olacaq, sağ ol. Necəsən, balam? Yaxşıyam. Heç nə istəmirəm. Sadəcə istəyirəm, onun yanında oturum. Ta ayılana qədər gözləyim. Axı, siz niyə məni buraxmırsınız? Mən onun anasıyam, onun yanında olmalıyam. Nəsə bir yenilik var? Xeyr. Gediniz evinizə. Xəstə ayılanda sizə xəbər edər. Çaşır. Mən getməyəcəyim. Eşitmədim, nə dedi? Burada qalmağın mənası yoxdur. Hamımız yorğunuq. Görmürsən, Leyla yatır ayaq üstə. Papa düz deyir, mən də ayaq üstə dayana bilmirəm. Gedək üçün olmasa bir saat yataq. Bəs nə atıq? Narahat olma, uşaqlardan birinə deyərəm, gələr qalar yanında. Biz də səhər gələrik. Gəl. Yaxşı. Bala, həkim nə deyir? Sabah məni evə bıraxacaqlar. Həkim deyir, əgər özü balaca narahat hiss eləsən, evdə də yata bilərsən. Şükür sənə, ay Allah. Bala, gəl mənə söz ver ki, evə gələndən sonra... Ana, əgər Gülçindən danışacaqsansa, danışma. Gülçin məmçin artıq yoxdur, ölüb. Qoy onun dərdin sərin, atası kərim çəksin. Bədbəxt uşaq, bizdən başqa heç kəsi yoxdur axı. Nə qohum ağrəbəsi, nə atası, anası. Bəs natiq? Bala, bilmədiyin şey haqqında danışma. Allaha naxoş gedər.
Amma bu Gülçinlə Natiq məsələsi əvvəldən axıra böhtan olacaq. Mən nə böhtan ana? Öz gözümlə görmüşəm. Natiq şampan tort almışdı. Soruşdum, dedi Nüşabayın yanına gedəcəyəm. Şübhələndim, düşdüm dalıca. Sən demə Sütürs bağına gedirmiş. Getdim nə görsəm yaxşıdır. Gülçin də orada. Nə danışırsan? Nəyi nə danışıram ana? Əclafı vurmaq istədim, pilləkandan yıxıldı. Sonra getdim Gülçinin otağına ki, onu vurum. Gördüm, yerdə uzanıb huşsuz vəziyyətdə. Bu an arxadan kimsə məni vurdu. Huşumu itirdim, ondan sonra heç nə yadımda deyil. Yaxşı. Bəs Nərgiz müəllim orada nə inirdi? Nə Nərgiz? Müəlliməni deyirəm də, bizim Nərgiz müəllimə. Ana, mən Nərgiz müəlliməni görməmişəm orada. Bəs Rəşid görüb axı. Rəşid hardan bilir? Rəşid gəlib görüb ki, sən bir yanda. Natiq bir yanda, Gülçin də bir yanda yıxılıb. Nərgiz də sizin yanınızda. Orada ancaq Gülçinlə Natiq idi. Başqa heç kim görmədim mən. Gülçin yazığın qorxudan dili tutulur. Nərgizin də heç nə yadına gəlmir. Rəşid də gələndə iş işdən keçmiş olur. Rəşid hanı indi? Evə yolladım. Sabah gələr. Nəysə bala. Mən də gedim Nüşabəyə dəyim. Ya Allah. Ey böyük Allah, sən özün bu düyünləri aç. Allahım, sən özün bu qaranlıqlara işıq sal. Ey böyük Allah, sən özün mənim balalarımı bu bəladan hifz elə. Ey mərhəmətli, böyük Allah. Amin. Yavaş, ehtiyatlı ol. Yuxarıda uzanmalıdır, biraz dincəlməlidir. Ay bala, siz çıxın yuxarı. Şükür Allaha, belə həmişə evizdə, eşiyizdə. Ay bala, biraz yavaş. Gülsüm xala, bəs qafır anıya, hanı qafır? Gəlir. Bunun burada nə işi var, hə? Bu burada nə inir? Zərnişan, onunla işin olmasın. Sən də çıx yuxarı, qızların yanına. Bax, Gülsüm xala deyirəm. Məni tikə-tikə doğra, amma demə, ha, o qızı götür, apar evinə. Qafır məni öldürər, öldürər. Zərnişan, neyniyim? Deyim, gəlmə mənim evimə. Qapıdan qayıl, hara getsin, kimi var axı? Nənə qurban, biraz səbr elə, görək başımıza nə gəlir. Sən get bir istəkən çay dəmlə, mən də əynimi dəyişim, gəlin bir istəkən çay içim, özümə gəlin. Oldu. Yaxşı. Yaxşısan ata. Hələ bilmirəm. Mənə də görüm o gecə orada nə edirdin sən? Ata, bu barədə evdə rahat şəkildə danışarıq. Evdə də danışacağıq. Mənə təcili cavab ver. Mən bağın yanından evə gedirdim. Sənə Natiq maşını orada gördüm. Dedim, gecənin vaxtı siz burada nə inirsiniz?
girdim içeri. Sonra ne gördün? Pileşenle kalkanda yerde Natiq'i hırsız vəziyyətde gördüm. Sonra? Sonra da birden ses geldi. Fərhadın otağına kaçtım. Gördüm Gülçin'le sen yerde uzanmışsan. Gülçin? Daha kim vardı orada? Bir de Nərgiz müəllimi. O da huşsuz idi? Yox. Mən elə təxmini fikirləşmişdim. Bunu Nərgiz müəllimi elətdirib. Ata, Nərgiz müəllimi niyə elətdirsin ki? Elə mənim üçün də o maraqlıdır da. Gecən vaxtı o neynir orada, hə? Yolumu kəsirsən, hə? Çəkil! Ata, nənə yazdıqdır. Gecədən səhərə qədər yatmıyor barbat. İndi gedəcəksən içəri, haiküs salacaqsan. Nərgiz müəllimdən dava eləyəcəksən. Sağ ol, ay bala. Dilim, Gülsüm xala. Bu gəlinin işi necə olacaq? Qalmışam, avara. Vallah bilmirəm neyini. Allah kərimdir, amma mən də bilmirəm. Qafur, hoş gəlmişsən, ay bala. Necəsən? Hanı o müəllimə? Müəllimə, neyinirsən? Ondan soruşum, görüm o gecə məni kim vurub? Ümumiyyətlə, gecən bir yarısı nə qələt edirdi orada? Nə danışırsan, sən? Müəllimə nə bilsin səni kim vurub? Bir də eşidir axı, ayıbdır. Hanı o, yuxarıdadır? Qafur, sən Allah bizi biyabır eləmə. Yuxarıda qızlarlandır. Qızlar? Qızlar kimdir? Gülsün də oradadır. Qafur, sən mənim canım. Bu saat onu saçından tutub, sürəyəcəyəm küçüyə mən üçün bala. Bata saçdım. Aman Allah, mən indi neyiniyim, hə? Haranın külünü tökün başıma. Anamın evində 5 dəqiqə rahat otura bilmirəm mən. Ay qız, kes görüm. Ayağımı qırıram bir də bura gəlsən. Kes görüm deyirəm sənə. Qafur, bu nə sözlü danışırsan? Heç utanırsan. Özün də xəstəxanadan təzə çıxmışsan. Ya otur, ya ged evində dincəl də. Gələn kimi də qışqır bağrı salırsan. Nüşabə xəstədə axı, yatıb yuxarıda. Həkim dedi ki, sakitlik olsun. Mənə bax, ana. Bu itin qızı Nüşabənin üzünə necə baxacaq, hə? Bəyəm Nüşabə bilmir ki, onun əri ilə nə hoqqalardan çıxır? Qafur, sən anla bir yaşından başından utan. Ayıbdır. Bir də sən demədin ki, ya, Gülçin söhbəti qurtardı. Vay, vay! Bu Gülçin var, ha! Allahın qəzəbi deyə tutar olub canımıza! Axı, sən demədin, onu evinə gətirəcəksən. Bala, necə səni başa salım? Elə bil ki, bu kənddə yetim bir uşaq kimi gətirmişəm. Mənə görə oldu. Mənə görə Qafur əmin nənə ilə dalaşır. Yaxşı, ağlama. Heç kimdən də qorxma, eşidirsən. Heç kim sənə heç nə eləyə bilməz. Mən burada qala bilmərəm. O hər gün gələr, məni döyər, söyər. Öldürməsə əl çəkməz. Dedim axı sənə, heç kimdən qorxma. Bura bax, sənin burada hansısa bir qohumun var, hə? Yəni, uzaqda olsa. Gedib tapardı onu, hələlik orada qalardı. Yoxdur. Heç kimim yoxdur. Bəs bacın? Bilmirəm hardadır. Heç telefonunu bilmirəm. Atam da evi satıb gedib, heç olmasa orada qalardım. Elə bilirsən, Gülçinin buralarda qohumu olsa, onu öz evinə buraxar. İndiki vəziyyətində o heç kimi lazım deyil. Ərsiz, evsiz, işsiz, pulsuz. Gör, mən səndən yaxşı gündəyəm. Süleymanın gəlini sayılıram deyə hələ mənə hörmət edirlər. Birazdan boşanan kimi heç yüzümə də baxan olmayacaq. Yaxşı, ağlama. Hər şey yaxşı olacaq. Mən məktəbə getməliyəm. Əslində gecikirəm də. Qafur əmin ilə düzü-bəz gəlmək istəmirəm. Mənə görüb daha da istəyəcək. İndi nə edəyik, hə? Deyin də, biz indi nə edəyik? Cəmatın arasını çıxmıyor, yaylıq bağlıyor başımıza. Axı, oğlumun arvadı olub o it küçüyü. Gözümlə görmüşəm, onları bir yerdə, gözümlə. Dəmdəsgah qurmuşdular. Şampan, nə bilim, tort filan. Bu deyil, Allah şahidi. Qafur,
Sən ala belə danışma. Hamını işidir, Nüşü yuxardadır. Nişabə? Nişabə ondan yaxşıdır? Nişabə, Nişabə. Vallah cəmaatın içində biabır olmuşuq biz. Birazdan xalqın küçükləri qafa yığışanda onda sənə deyəcəm salam mələküm. Qafur, ağzının danışığın bil. Məndən deməkdir ana. Özün bilərsən. Yığ başıma boşananları, şəhərdən gəlmişləri. Ata, dedim axı nənənin halı yaxşı deyil. Geyir evə. Sənə yazığım gəlir, ay külbaş. Külündən bir düşəcəksən davaya. Qovursan onu ya yox? Qafur, get buradan. Çıx, get buradan. Axırınızda və soruşuram, qovursan o ütküçün ya yox? Vəssalam, bundan sonra sənin Qafur adlı oğlun yoxdur. Kəsiyorum Aygün. Rədd ol bayanı. Hədə keç də. Gülsün, gel otur burada. Sen bana hemşe düzün demisin. Sadece bir sualına cevap ver. O gece evden çıkıp hara gittin. Vallahi hiç yere gitme fikrim yokuydu. Qafura beni belki dövdü. Üzüm gözüm kan içindeyim. Çox qorxdum. Sonra qaçdım. Maşın yoluna getdim ki, maşın məni vursun. Sonra bir maşın məni vurmaq istəyəndə dayandım. Qorxdum. Düşündüm ki, özüm cəhənnəm. Başqasını da bədbəxt eləməyim. Sonra nə oldu? Sonra qaçdım. Gölün yanına geldim. İstedim özümü suya attım. Rəşidin sesi gelirdi. Məni axtarırdı. Qorxdum. Düşündüm yine məni xilas eləyər. Oradan da qaçdım. Geriyə qaçmıyordu. Rəşidə qoşulub evə gələydi. Qorxdum Nüşü, çox qorxdum. Sonra Fərhadın bağına geldim. Çox yorğunuydum. Yuxarı necə çıxmışam bilmirəm. Ama bildim ki, orada beni hiç kim tapmaz. Bəs Natiq? Natiq orada ne edirdi? Natiq? Bilmirəm. Heç ne bilmirəm. Gülçin! Otur. Gülsüm nənə. Eşidirəm. Qafur əmi mənə görə sizə söz elədi. Nə olar bağışlayın. Bilirəm, Qafur əmi deyingəndir. Amma bu dəfə o haqlıdır. Kəş elə mən düz başa düşməyəydim. Amma bütün sübutlar gəlir sənin üstübə çıxır. Sən evdən qaçan gecə Natiq də evdə olmayıb. Bu bir. İkincisi, Natiq o dükandan o içki nədir, o şampandı, tortdı alanda Qafur düşüb onu dalıyca, gəlib sizi bir yerdə görüb. Yox, elə olmayıb. Yox, Natiq ora gəlməyib. Gəlib. Onda belə çıxır ki, sən orada olmamısan. Oradaydım. Bəs onda düz olmayan nədir? Dey, mənim də dilim uzun olsun. Bir də səni tək Qafur görməyib axı. Rəşid də orada olub. Özün bilirsən ki, Rəşid səni necə qoruyurdu.
indi sənin üzvə baxmaq istəmir. Uşaq xəcalətindən bilmir neynəsin. Balaca kənddir də. Sabah hamı bizi barmaqla göstərəcək. Deyəcəklər ki, nə oldu? Nuşabənin əri ilə dul gəlini bir yerdə yaxaladılar. İndi də gəlib onun dədəsi evində qalır. Heç bilmirəm nə fikirləşim, nə qərar verim, bilmirəm. Lap başımı itirmişəm. Gülçin! Gülçin! Mən inanmıram. Gülçin elə şey eləyə bilməz. İnanmıram. Kəsdən deyən olaydı Nərgiz. Mən də Gülçinə baxanda deyirəm yox. Bu ola bilməz. Amma Natiqə baxanda deyirəm, hə? Onun əlindən gələr. Mən niyə bu adamdan həyatımı məhv elədim axı? Hər şey yaxşı olacaq, narahat olmuş abi. Sadəcə olaraq səbr elə və salam. İnşallah hər şey aşkara çıxacaq tezliklə. İnan mənə. Yaxşı, mən gedim. Sən yat dincəl. Yaxşı. Hər şey yaxşı olacaq. Mənə qurban. Məndən qabaq çıx ki, Gülçünü axtardım, tapa bilmədim. Nə olub ki? Qaçdı yenədir. Yenə qaçır? Hə, yeri. Yaxşı, narahat olmayın. Tez elə. Ay. Gülçin, ağlama. Dur ayağa. Eşidirsən məni, dur. Dur, dur. Hər şey yaxşı olacaq. Eşidirsən, hər şey yaxşı olacaq. Heç nə yaxşı olmayacaq. Heç kim məni istəmir. Heç kimə lazım deyiləm. Mənə bax. Bax mənə. Məni görürsən? Mən varam. Mən sənin yanındayım. Eşidirsən, yanındayım. Gedək. Hara? Sənin yeni həyatın. Necə? Bax, Gülçin. Sənin dayandığın yerdən bir addım atacaqsan. Bu addım sənin yeni həyatın addımıdır. Heç nə başa düşmürəm. Görürsən bu xətti. Bax, xəttin bu yanında indiyə qədər sənin yaşadığın bütün həyatındır. O yanda sənin yeni həyat gözləyir. Mənə bax, sən bu həyatda addım atmağa hazırsan. Hazıram. Amma... Amma nə dəyişəcək ki? Çox şey dəyişəcək, inan mənə. Bilirsən, Gülçin, əslində insanlar intihar eləyəndə ölmək istəmirlər ki. Onlar sadəcə olaraq öz həyatlarını dəyişmək istəyirlər. Kimsə doğrudan da öz həyatını dəyişir, addım atır buna. Kimsə sadəcə olaraq təslim olur. Bəs sən hansılardan olacaqsan? Bu addımı atacaqsan, yoxsa yox? Atacam. Amma nə yazılıbsa odur. Yox, hər şey sənin əlindədir. Bir də görəcəksən ki, qarşında tamam başqa bir Gülçin deyəm. İnan mənə. Sən yeni həyata addım atmağa hazırsan. Hazırım. Hər şey yaxşı olacaq. İnan mənə.
Süleyman, kurban olum sana, biraz tez sür de. Yaxşı, az danamış. Hay Allah. Mama, çek de o yana, yandım axı. Ay kız, qələti deyilə. Düş git qabağda otur. Yenə nə olub orada? Heç nə, nə olacaq? Uşaq üçün yemək bişirmişəm, şahzada qızımın xoşuna gəlmir. Böyrüm yanır. Dəhşət sənə Gülsar, dəhşət. Nə yeməkdi elə? Kələm dolmasıdır, noxudlu. Allah ağıl versin sənə, daha nə deyim? Qafura bax, sürəsən üstünə çaqqalın, qalsın pıqqıldıya pıqqıldıya. Adam deyil ki, ölməz qaş şeydir də. Yazıq Natiq hələ də ayılmayıb. Biraz tez ilə lan. Sənin yeni həyatına daha bir adım atılacaq bugün. Məktəbin həyatını? Hə. Hazırsan? Hazıram. Ay sağ ol. Bax, həmişə belə gülərüz, cəsarətli ol. Yaxşı? Yaxşı. Söz verirsən mənə? Söz verir. Hələ bilirsən nə qədər addımlarımız olacaq sənlə? Amma əsas üç addımdır. Bir addımda qalıb? Hara doğru? Vaxtı çatanda görəcəksin. Gedək? Gedək. Bu da ədalət mənimdir, bizim direktor. Çox gözəl insan. Hoş gördük Nərsin müəllim. Salam. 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 Deyəsən, məktəbdən uzaq düşənləri yavaş-yavaş gətirməyə başlamışsınız. Kər ki, bacara bilseydim. Mən çox sevinirəm ki, sizin kimi müəlliməmiz var. Çox sağ olun. Mən tərəfdən nə kömək lazım olsa çəkinməyin, deyim. Mən hazırım. Çox sağ olun, Allah razı olsun. Sağ olun. Yaxşı, sağ olun, mən getdim. Hələ, sağ olun. Hə, Günçəyəm. Mən də məktəbə gələcəm. Amma hələ yox. Sənə toparlanmaq lazımdır, sağalmaq lazımdır. Sağal sonra. Bəs Qafur əmi Zərnişan xalanı deyər. Onları bilirsən, harada qaldılar? Xəttin o biri tayında. İndisi sənin yeni həyatındır. Gedək? Gedək. Bir də ki, bax, indi uşaqlar hamısı dərsdədir. Tənəffüs olanda burada hamı qaçır, oynayır. Sən də indi inşallah onları qaynayıb qarışacaqsın. Gidək, gidək tanış olaq. Natiq, mama qurban olsun sən. Aç gözlərimi. Görsənə nə gətirmişəm. Kələm dolması. Özdən noxuldum, qurban olaram sənə, aç gözümü. Mama, sənə dedim dolma lazım deyil. Ay qız, kəs səsimi. Həkimdən çox biləcəksə, dedi hər an ayıla bilər. Ayılan kimi də Natiq dolma yiyəcək, hə? Ay qız, dedim axı, kəs səsimi. Bəşdirin. Adam arasına çıxarılaşı deyilsiniz. Dolma vaxtıdır. Yığışdır onu. Hə, Səlim, salam. Necəsən? Çox sağ ol, Süleyman. Zər vurdum ki, biləsən, bugün görüşə bilməyəcəyik. Bir işim çıxıb. Gələk bağışlayasın. Heç, mən də bugün gələ bilməyəcəyim. Bugün heç cür mümkündür. Oldu. Qalsın sonraya. Həm də iş üçün yox, köhnə dostlar kimi. Yaxşı. Sağ ol. Necə yəni, iş barəsində yox. Müstəqil yaşayacağın evinə addım atacaqsın. Hazırsan? Hazıram. Onda gedək. Nəsirəm, qafur mənim. Otur, bir otur. Əyləş. Sən indi toparlanmaq lazımdır. Mən ora aparanı tapdım. Kimdir ki o?
həkimi çağır, tez, tez, tez sən, qurban olurum sən. Mən sənə deməmişəm, ayağım bir də bura dəyməsin. Kimdir? Aç qapını. Necə yəni evinizdir? Mən sizi tanımıram. Siz deyəsən mənə başa düşməlisiniz. Mən bu evi kiraya götürmüşəm. Kiraya haqqını da əvvəlcədən ödəmişəm. Mən də burada nə olacaq? Başınız xarab olub sizin. Deyəsən, mənə bir boşluq çıxın. Xahiş edirəm, buraxın onu.